Qoğalın nağılı. Biri var idi, biri yox idi. Bir baba ilə nənə var idi. Bir gün baba nənəyə deyir ki, qoğal bişir. Nənə də bir gözəl həvəslə xəmir yoğurmağa başlayır. Nənə qoğalı xamaya batırdı, yağda qızartdı və soyması üçün pəncərənin kənarına qoydu. Bir az keçdikdən sonra qoğal dığırlanaraq pəncərədən masaya, oradan qapıya, oradan həyətə, oradan daha uzaqlara dığırlanmağa başladı. Yolda qoğal dovşana rast gəldi. Qoğal, ay qoğal, səni yeyəcəyəm. Məni yemə dovşan, sənə mahnı oxuyaram. Ondan qoğal olmuşam, süd ilə yoğrulmuşam. Nənədən də qaçmışam, babadan da qaçmışam. Səndən nə var qaçmağa? Qoğal bir az da dığırlandıqdan sonra yolda canavara rast gəldi. Qoğal, ay qoğal, mən səni yeyəcəyəm. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam. Nənədən də qaçmışam, babadan da qaçmışam. Dovşandan da qaçmışam, səndən nə var qaçmağa? Qoğal bir az da dığırlandıqdan sonra yolda ayıya rast gəldi. Qoğal, iştahlı görünürsən, mən səni yeyəcəm. Məni yemə aycan, sənə mahnı oxuyaram. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, nənədən də qaçmışam. Babadan da qaçmışam, dovşandan da qaçmışam, canavardan qaçmışam, səndən nə var qaçmağa? Qoğal bir az da dığırlandıqdan sonra yolda tülküyə rast gəldi. Tülkü dedi, qoğal, ay qoğal, sən nə qəşəngsən. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, nənədən də qaçmışam. Babadan da qaçmışam, dovşandan da qaçmışam, canavardan qaçmışam, aydan da qaçmışam, səndən nə var qaçmağa? Nə gözəl mahnıdır bu, amma qəşək qoğalım, qocalmışam, pis eşidirəm, sən gəl otur mənim burnuma, mahnını burada da oxu, ki yaxşı eşidim. Undum qoğal olmuşam, süd ilə yoğrulmuşam, nənədən də qaçmışam, babadan da qaçmışam, dovşandan da qaçmışam, canavardan qaçmışam, aydan da qaçmışam, səndən nə var qaçmağa? Çox sağ ol, qoğal, əla mahnıdır, yenə də eşitmək istərdim. Sən gəl dilimin üstündə otur və mahnının sonuncu dəfə yenə oxu mənim üçün. Qoğal ilə təzəcə tülkünün dilinin üstünə atlanmışdı ki, tülkü hap eləyib qoğalı yedi. Bununla da nağılımız sona yetdi.